ibarətdir ki, bütün sosial media səhifələrimdə, YouTube-da xüsusilə, indi YouTube-a vlog çəkirəm. Belə də ki, tək YouTube-da deyil, həm TikTok-un 3 səhifəsində, həm Instagram-ın 2 səhifəsində, həm də YouTube-un özündə məhz mənə abunə olun, məni izləyin, yaxınlarınıza bildirin, öz WhatsApp statuslarınızda, sosial media səhifənizdə paylaşın. Olsun ki, bir nəfər, 2 nəfər, neçə nəfər baxarsa. Sevənlər də, sevməyənlər də, sevməyənlər də siz zəhləm getmişi paylaşıram. Görün, niyə zəhləm getmiş. Sevənlər də paylaşsın. Çünki analitika baxıram, görün, baxanların sayı çoxsu məni izləmir, amma elə belə oturur, baxır. Sonra Haykanuş da məni, Qarabəxt Haykanuş yarayanlardan olmasın, onsuz da bədbəxtdir. Haykanuşun gözlərindən bilinir, nə qədər özünü xoşbəxt göstərsə də. Xoşbəxt olsaydı, oturub məni və digərlərini spamlamazdı. Yəni, bir vaxtlar dostluq edib, sonra öz günahı üzündən və heç vaxt günahını boynuna almayan əsl Haykanuşlar kimi, Haykanuşlara məxsusdur, spamlayır. Ona görə bir zəhmət mənə qəşəng abunə olun, aktiv olun, motivləşdirin. Amma çox xahiş edirəm, rəy xatirinə rəy yazmayın. Sən haralısan, hansı kənddənsən? Kənddən deyiləm. Və kənddən olanlara da pis baxmıram. Amma mənim, məsələn, o hansı kənddənsən yazanlar şəhər kənd söhbəti gedəndə tumanlarını qaldırırlar, başlarına bir həyasızlıq eləyirlər. Amma özləri elə soruşurlar. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən insanları nə bölgələrə, nə kəndə, nə şəhərə, nə irqə, nə millətə, nə dinə bölmürəm. Hələ qara dərili görəndə kimsə onu lağ eləyib dollayanda mənim ən zəhləm gedən şeydir. Hələ uşaq dollayıb, uşaqdır da deyən analar var, özləri də hırtıldayır. Onlardan laf zəhləm gedir. Çünki bizim müsəlmançılıqda ən birinci azanı oxuyan qaradərili Həbəş olub. Bu bir, Allah hamını bir yaradıb. Bir də ki, o lağ elədiyiniz qaradərilər var. Ha, o qaradərilər, o lağ eləyənlərin nəslini, kökünü pulla alar. Yəni, nəyə gəlirdim? Elə suallar verməyib. Gəlirdi, haralısandı. Onlar qeyri-etik, mədəniyyətsiz, ailə tərbiyəsi, ailə mədəniyyəti görməyən insanlara aiddir. Özəl suallar elədir, haralısan, gəlir nə qədərdir, pulun ardındır. Yəni, belə suallar mədəniyyətsizlikdə ola bilsin o insanlara öyrətməyiblər, ailə tərbiyəsi görməyib. Amma mən deyirəm də, ablanız deyir, ablanız. Amma abunə olmağı unutmayın, sizləri sevirəm. O Haykanuşdur, siz Haykanuşun xoşundan gəlir, ona gələn heytlərdən yox. Deyir, mənim heyt eynimə deyil. Amma sonra oturur lağa qoyur. Amma mən sizə əvvəlcədən deyirəm ki, məndən zəhlənib gedirsə, izləməyin. İzləyirsinizsə, paylaşın, deyin, zəhləm getmişsiniz. Yəni, bəzilərin olur, sözü deyir ki, açıq səhifə işlədirsənsə, hər sözə açıq olmalısın. Bəli, açıq səhifə işlədirəmsə, hər sözə açıq olmalıyam. Amma açıq səhifə işlədirsənsə, hər sözə açıq olmalısın deyənlərin də nəzərinə. Əgər sən mənə rəy bildirirsənsə, aldığın rəyə, aldığın şərhə, yazdığın rəy, şərh, yoruma, kommentə uyğun cavab almağa da açıq olmalısan. Loru dedə seçamacam, zəhrimara. Zəhrimar istər mədəni, istər qeyrim. Sizləri sevirəm, xüsusilə məni sevməyənləri laf çox sevirəm. Haykanuş, səni də sevirəm, ay Qaradağ, səni heç kim sevmir. Qohumlarım belə sevmir. Qoy sevim ki, savab olsun, bəlkə biraz Qaradağda olmayasın. Amma Qarabəxtsən də Qarabəxt. Nə qədər özü xoşbəxt istərsən də yarımayanlardansın. Qarabəxtsən, arzuların ürəyində qal. Bir qədər yaxşı ol. Xasiyyətini düzəlt, çürük olma ki, xoşbəxt ola biləsən. Yəni, mən sənə ana məsləhəti, xala məsləhəti, abla məsləhəti deyirəm. Haykanuşu çatdırırsın.